Mayın 10-da ümumilli lider Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü ilə əlaqədar Səbəli rayonunda rayonun icra hakimiyyəti tərəfindən ağacəkmə aksiyası təşkil olundu. Aksiya çərçivəsində Səbəli rayonunun təbii coğrafi iqlim şəraitinə uyğun olaraq Salyan yolu 32 ünvanında 300-dən artıq Eldar şamı, bəzək və gül kolları əkilib. Onların mühafizəsi üçün qoruyucu zolaqlar çəkilib. Azərbaycan hər yerdə olduğu kimi bu gün də Səbəli rayonunda Ulu Öndərin 98-ci il dönümü ilə həsr olunmuş tədbir keçirilir. Bu aksiyada Səbəli rayonu ictimaiyyəti iştirak edir. Bu mühafizə orqanları gördüyünüz kimi iştirak edir. Hər zaman olduğu kimi bu gün də biz Səbəli rayon ərazisində 300-dən artıq Eldar şamı əkirik və əlbəttə ki bu aksiya ekoloji aksiyadır və dediyim kimi Ulu Öndərin 98-ci il dönümünə həsr olunmuş bir aksiyadır. Ərazidə təmizlik işləri aparılıb. Ağacların dibi qurotlardan, daş və məişət tullantılarından təmizlənib. Yeni əkiləcək ağacların damcı üsulu ilə suvarılması üçün su xətləri çəkilib.